İtalya sahillərində Skvilatça çörfəzində erməni əsilli Rusiyalı oliqarx Cenna de Ayvazyanın dəyəri 50 milyon dollar olan May Saga adlı yaxtası batıb. Bu barədə Telegram kanallarında məlumat yayılıb. Qəzanın səbəbi barədə geniş məlumat verilməyib. Ekipaj yaxtanın içinə suyun dolduğu barədə xəbər verib və təxliyə olunub. Yaxtanın limana aparılmasını cəhd edilsə də, hava şəraiti buna imkan verməyib və gəmi batıb. Thank you.